Burada bizi analar eyləsin, mən ondan sonra Cəfər Cəbbarın ana şeyini demək istəyirəm. Əgər bütün bəşəriyyət ədüm vicdanım ola, ürək sükut eyləməz aldığım ətanətdən, ricam həddə məkan verimərəm gəl alimlər, min ildə vəz edələr dəhşət qiyamətdən, tələncülər tuta dövrüm çəkinmərəm əsla, və ya ki pəd edələr dövrətli cəhan mənə, kibir kəsə baş əlif içsimi bən yan eyləyim, əyilmərəm, nə ki yer versələr zəman mənə. Yanında gərdura cəllat əlində şəmşiri, ölüm gücüylə mənə hökmədə olum təslim. Əyilmərəm, yenə haşa, ölüm nədir ki onun gücüylə, xalq həqiran eyləyim təzim. Cəhanda yox elə bir qüvvə başlayım ona mən. Fəqət, nə güclü, nə zəif bir vücud var ya. Ki hazıram yıxılıb xaki payinə hər gün, öpüm ayağını iç ilə. Kimdir o? Nədir o? Ana, ana, oldun qarşısında bir qul tək, həmşə səddədə durmaq mənə səxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm, bəzi istirahət. Əs, ey külək, dağıl ey məhəri biyaban ləfələm, atıl cəhanə sərək yıldırım ağış parla, yuruldu taq səma, yuruldu çatla dağıl, sən ey günəş yağışın yağdır ey budarla. Bunlar mənə sərilər mi? Mütləqa yox, yox. Fəqət, ana, odun qarşısında o taç bağrına baxsın məni. Desin, vay, vay, təbəssüm oynadarıb titrəyən dudağında, bütün vücudun əsər, ruhum eyləyər pərvaz. Uçar zəmalar aləm xəyalətdə, yataq, ölər bədənim, nitqidən düşər bir söz. Ana, ana, sənə mən rahibəm itaətdə. Allah'a emanet olun.